Salam dostlar, bugün biz sizinlə Dream League oynayacaq. Mən əvvəl Dream League 2019 işləmişdim, nədənsə oyunda dedi ki, bu oyunu sil və mən adi Dream League yüklədim. Dream League 2019 bunda nə yaxşı idi? Onda Cenk Tosun falan yaxşı oyunçular var idi məndə. Silməli olduğuma görə isə çox heyif oldu. Eyb yox. Neyniyək, qismət biləymiş. Ancaq burada da yaxşı oyuncular var. Nədənsə bütün oyuncularımı sakat ediblər. Kapitanımız Alisson Baker'di. Penaltini də ona vermişəm. Çünki qapçının dilindən qapçı anlayır. Mənim fikrimcə. Bu oyunumuz başlayır. Qapçımızda bir problem yoxdur. Qapıya çox güvənəm. Çünki qapçımız Alisson Baker'di, nadir hallarda səhv edir, müdafiə də pis deyil, amma ən yaxşı müdafiəçim Sakatdır. Çox uzun getdi, eyb yox. Ooo, niyə vuranmadım, qapçının səhvi olur. Və qapçının yanından keçdi. Çox yaxşı epizod idi. Niyə qaçırdım bilmədim. İnşallah ki penalti verərlər. Aha, gəlirik. Niyə belə elədin? Yaxşı hücumçularındandı. Nədənsə çox pressing göstərdi rəqib. Sonra nədən çox pressing göstərirlər? Niyə belə edirsən? Yaxşı gəlirik. Oh, niyə ora vurdum? Kaş gələ özüm gələrdim. Qapçı da ancaq mənə pas ver. Oo. Nədənsə mənim bəxtim gətirmir. Həmişə çox yaxşı qollar atıram. Nəsə, davam edək. Hücuma çıxırlar. Alisson Baker topun hara gedəcəyini əlinin içi kimi bilirdi. Yəni, çox yaxşı tutdu. Tutacağına çox əmin idi. İkinci yarı başlayır. Ən yaxşı oyuncularım sakatdı. Oh, getmə, getmə, getmə. Ay. Bir dənə də bu aparcının da dilini dəyişə bilsəydim, anlayardıq ki, nədir? Bəlkə bizi söyür. Yəni, ingiliscə əslində azdan çoxdan bilə, normal də yaxşı bilir əslində. Amma bəzi sözlər çox çətindir, onları bilmirəm. Baxın, yaxşı bir pas. Sinəsi ilə saxladı və gol. It's
with the striker. Oy. Niyə arxaya çəkib? Əslində mən fikirləşdim ki, arxaya çəkim topu, sonra birdən qabağa vurum. Gələk bunlardan sürüşüb balasan. Bura gəl. Sərbəst vuruş. Qırmızı qat. Versən ver. Duxum çatıb penalti ver. Bir daha qırmızı qatı nə sonmur. O qırmızı kartı 7 izdirəcə mühakimə. Qırmızı kartın əvəzində 3 dən qol atacaq. Yox, 3 nəsə çox oldu. 2. Görər o hakim. Nə qırmızı kart verir. Ooo, qapı tirinə. Amma vuracaq. Aha, yaxşı. Gəl, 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 gəl. Ooo, niyə vuranmadım oradan? Amma ikinci qolu mütləq vuracaq. Mütləq. Olmasa olmaz. Yaxşıdır, penaldan sərbəst vuruşdan vermədi. Penal versə də tutacaq. Oh, niyə qutardı? Eyv yox. Nəysə, nə bura baxaq. Qırmızı kartda oyuncumuz var. Uf. Ha, switchi salaq. Nətəcə sağaldı. Çox əla. Onun gəlməyi çox yaxşı oldu. Oyunumuz başlayır. Kiminlə oynayan Poros deyə bilmək. Bir komanda məncə yoxdur. İndi oyunda da uydurublar özlərini. Ancaq Poros deyə bir komanda yoxdur. Mənim yəni o qədər də futboldan az başmışdım. Dünya çempionatlarına, UEFA çempionatlarına hamısına baxıram. Yəni belə bir komanda yoxdur. İndi oyun da üzərinə oydurublar. Məsəl üçün, mən komandamın adı Dream FC-dir. Elə bir komandadır. Amma mən dəyişib Juventus oynayacaq. Ayağıma girdi ona görə. Orada sərbəst vuruş təyin eləməli idi hakim. Hə, nəysə, sözüm nə deydi? Hə, komandamın adı Juventus qoymuşam, çünki ən sevdiyim oyuncu Cristiano Ronaldo orada oynayır. Amma realdan getməyə çox pis oldu. Bu da qol o. Nədənsə 7 nömrə oyuncusu yoxdur, amma 10 nömrə var. Çünki sadə nömrədir 10 nömrə. Messi-nin rəqəmi ilə 10 nömrə olur. 7 çox nadir rəqəmi. Ona görə. Hər adama da vermirlər, 7 nömrə. Elə komandalar var ki, heç onların 7 nömrəli oyuncusu yoxdur. Çünki heç birinin 7 nömrəli yoxdur, deyil. Great technique, hə? Mən indi göstərəcəm, ona great technique. Hə, vur, vur. Hə, güya vura biləcəkdim də oradan. Vursan, Alisson Becker də xilas edəcək. Ah, hər yan tutmuşdur. Bura gəl. Məndən toplasam. Belə alaram səndən topu ki.
İkinci yarım. Golları 1-1 vuracağım. Aha, Kruna'ya verecek. Ve verdi. Gel, niye böyle eledin? Kruna'da 10 nömrəli oyuncumuzdur, geri al futbolçudur. Elə bir futbolçu heç yoxdur. Ancaq ki, oyunda özlərindən uydurublar. Məncə mənim komandamda həqiqi futbolçu bir də Alisson Becker. Məncə elə olmalıdır. Qalanları hamısı başqalardır. Və 9-luğa mühtəşəm bir qol vurdu oyuncumuz. Oyun başlayanda bizə güzəş dedib, ən yaxşı oynayanlardan vermişdilər. Dremlik 2019-da David Alba var idi orada, mən də onu seçdim. Hər komandada bir dənə yaxşı olur. Hər oyunda bir dənə yaxşı verirlər əvvəlcədən. O bir oyuncular zəif olur. Bu dəfə qarşıma Alisson Becker çıxdı. O birlərin heç birini tanımadı. Elə bir futbolçu qoşadı. Bu arada 3-cü qol da vurdu. Ha, onların arasında Alisson Becker var idi. Yaxşıdır ki, onu seçmişəm. Elə görən kimi fikirləşdim ki, Alisson Becker seçim. Ondan yaxşısı. Aha. Arxaya vermişdim, gəlmədi. Əşi, bura gəl. Hara qutluyorsan? Qudururlar nəsə. Get, işinlə məşğul. Bu da sənə qapaq olsun. Sarı kart, Gəl görürəm. Burada arada əsr futbol kimi oyuncuların davası da düşür. Dəfə dava saldılar, mənim oyuncuma qırmızı kart verdi hakim. Amma davanı rəqib başlatmışdı. Nəysə, 2 dəqiqə qalır. Buradan da birini vurar. Ayda. Nə, penalti. Yeee, penalti. Penalti. Yox, penaltini başqası vursun bu dəfə. Kim vursun? Baxın, 62-dir şutu. 64-dir bu vursun. Rollərə girək. Penalti bu vursun, Alisson Becker. Baxıcıqa. Vuruşu çox etkikli olmaz. Gəlin bura, bura. Hat-trick. Hətta hat-trick etdi bu gün. Fisher adlı bir oyuncu. Və 4-0. Bəli, bu belə olmaydı. Nəysə, sağ olun dostlar, bu video bu qədər. Salamat qalın, videoma like atıb, kanalıma abunə olmağı unutmayın. Sağ olun, salamat qalın.